Salam dəyərli izləyicilər, iyun ayının 10-u 2024-cü il saat 17:00-a qədər olan ən vacib xəbərləri diqqətinizə çatdıram. Bu arada qeyd edeyim, səhifəmiz spamdadır, bu videoya şərh yazın və burada plus, yəni üstə gəl işarəsi görünürsə, növbəti videoları izləmək üçün onun üzərinə bir dəfə vura bilərsiniz, yəni plus işarəsini. Azərbaycanda FH-in əməkdaşı sükan arxasında olan iş yoldaşını güllələyib, bu barədə unikal məlumat yayıb və məlumatda qeyd olunur ki, Gəncə Fövqəladə Hallar Nazirliyinin iki əməkdaşının mübahisəsi qanla bitib. Mübahisə zamanı onlardan biri digərini odlu silahla güllələyib, 1991-ci il təvəllüdlü Əsədov aldığı güllə yarasından hadisə yerində ölüb. Hadisə yerinə təcili tibbi yardım briqadaları cəlb olunub. Qeyd edək ki, hadisə həmin şəxslərin VAZ-2106 markalı avtomobillə hərəkətdə olan zaman baş verib. Güllələnərək öldürülən şəxs sükan arxasında olub, hadisədən sonra avtomobil aşıb. Azərbaycanda oğlan anasının evini, bacısının isə maşınını yandırıb, Qafqazinfo-nun əldə elədiyi məlumata görə hadisə Abşeron rayonunda baş verib. İyunun 9-u saat 4 radələrində 55 yaşlı Azər Tağıyev anasının yaşadığı Masazır qəsəbəsindəki evi yandırıb, o daha sonra Xırdalan şəhərinə gedərək bacısının idarə etdiyi Infiniti markalı avtomobili də yandırıb. Nəticədə maşının salon və mühərrik hissəsi yanıb, hər iki yanğın hadisəsini törətmiş Tağıyev polis tərəfindən saxlanılıb, onun əvvəllər məhkumluq həyatı yaşadığı bildirilir. Tanınmış meyxanaçı Rəşad Dağılının qətl törətdiyi avtomobil yenidən satışa çıxarılıb. Belə ki, maşın bir neçə gün öncə, daha doğrusu bir neçə ay öncə satılmışdı. Bu dəfə isə o, Höfsan maşın bazarında 17 min manata satışa çıxarılıb. Əhaliyə sel təhlükəsi ilə bağlı bir vacib çağırış var və maksimum şəkildə bu videonu paylaşmağınızı tövsiyə edirəm. Ölkə ərazisində müşahidə olunan qeyri-sabit yağıntılı hava şəraiti İyunun 13-ünə qədər davam eləyəcək. Balakən, Şəki, Quba, Qusar, Qazax, Gəncə, Daşkəsən, Gədəbəy, Qarabağ və Şərqi Zəngəzur bölgələrinin ərazisindən axan çaylarda baş verə biləcək sel və daşqınlarla əlaqədar çayların sahilində yaşayan və istirahət edən vətəndaşlara diqqətli olmağı, təhlükəsiz yerdə durmaları tövsiyə edilir. Lalafodan, ümumiyyətlə, hər hansı bir sosial şəbəkədən nəsə alırsınızsa, mütləq diqqətli olun, çünki Lalafodan velosiped almaq istəyən şəxsin 410 manatı oğurlanıb. Belə ki, Abşeron rayonu sakini oğluna Lalafodan velosiped almaq istəyib, bəyəndiyi velosiped almaq üçün satıcıya kart məlumatlarını göndərib və az sonra Həsənovun kartından 410 manat pul oğurlanıb. Hadisə ilə bağlı polisə müraciət edilib və oğurluqda şübhəli bilinən 41 yaşlı Sabir Abuşov saxlanılıb, hazırda faktla bağlı araşdırmalar davam etdirilib. Pensiyalarla bağlı bir məlumatı diqqətinizə çatdırım. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki DSNF bir məlumat yayıb ki, iyunun 14-nə qədər Respublika üzrə pensiyalar tam olaraq ödəniləcək, yekunlaşacaq və qeyd olunub ki, həmin gün güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin də pensiyaları ödəniləcək. Hörmətli izləyicilər, YouTube kanalımızda bu və digər məlumatlarımızı geniş şəkildə izləmək istəyirsinizsə, səhifəmizi, TikTok səhifəmizin başlığındakı YouTube linkindən daxil olun, kanala abunə olun və oradan ətraflı məlumat əldə edin. Hələlik təşəkkür edirəm.